Gəncədə 19 yaşlı tələbə intihar edib. Azərbaycan Tibb Universitetinin 3-cü kurs tələbəsi, 2003-cü il təvəllüdlü Həsən Əhmədov ad və soyad şərtidir. Yaşadığı evdə özünə asaraq həyatına son qoyub. İlkin ehtimala görə o, zahiri görünüşünü bəyənmədiyi üçün bu addımı atıb. Belə ki, Əhmədov qulaqlarının böyük olduğunu düşünərək, daha əvvəl əməliyyat olunaraq onları kiçiltdirib, lakin nəticə onu qani etməyib. Bundan sonra tələbə ikinci dəfə əməliyyat olunmaq qərarına gəlib. Ancaq həkimlər əməliyyatın onun həyatı üçün riskli olacağını bildiriblər. Bundan sonra Əhmədov həyatına qəsd edib. Faktla bağlı araşdırma aparılır.